Reala baxırsınız, biz hazırda Şəkidəyik. Şəkidə Cəyirli, bugün artıq istifadəyə verilən Cəyirli su anbarının yaxınlığındayıq və arxamda gördüyünüz üzrə artıq su anbarının tikintisi başa çatıb və bununla da Şəkinin kəndlərində ələxüsusda suvarma yaxşılaşacaq. Ümumiyyətlə su anbarı ilə bağlı həm tikintisi, həm də hansı əraziləri əhatə edəcək, hansı ərazilərin suvarılması yaxşılaşacaq, Şəkinin hansı kəndləri daha doğrusu bu barədə bizə elə Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin əməkdaşı bizə Xosrov İmam Əliyev məlumat verəcək. Xoş gördük Xosrov müəllim və əvvəlcə təbrik edirik sizi. Bu çox böyük əmək tələb edən bir işdir. Əlbəttə ki, bilmək istəyərdik ki, hansı əraziləri konkret olaraq əhatə edəcək və bir də ki, bilirik ki, Şəki cəmaatı da əkin biçinə maraqlıdır. Yeni artıq əkin yazda artıq bu su anbarından istifadə oluna biləcəkmi? Buyurun. Təşəkkür edirəm, sağ olun, var olun. Birincisi sizə də mən xoş gəldi deyirəm. Belə bir gözəl gündə, belə bir gözəl obyektə gəlməyiniz çox yerinə düşdü. Çünki obyektin özünün əhəmiyyəti çox dəyərlidir. Dediyimiz kimi Şəki rayonunun torpaqlarının müəyyən hissələri Əla xüsusda əkin, biçin olan taxıl sahələri aran yerlərdədir. Ona görə də bunların da su təminatına çox böyük ehtiyac vardır. Odur ki, bu gölməçənin yaradılması artıq Şəki rayonunda olan bu qıtlığın, su qıtlığının aradan qaldırmasına bizə çox böyük dəstək verəcəkdir. Bu çox vaxtında və keyfiyyətlə tikilmiş çox əhəmiyyətli bir obyektdir. Obyektin tikinti həcmin hal-hazırda gördüyünüz su hövzəsinin həcmi layihə üzrə 1.3 milyon kubometr su həcmi deməkdir. Yəni bu obyektin əvvəl variantında belə nəzərə tutulmuşdur ki, çaydan gələn su 4 kilometr kanal vasitəsilə nasosun stansiyaya verilirdi. Ondan sonra nasos stansiya vasitəsilə bu hövzə doldurulurdu. Mənası ondan ibarətdir ki, su qıtlığı olanda, çayda su səviyyəsi aşağı düşəndə, çaydan su götürmək mümkün olmayan anlarda, momentlərdə, onda bu hövzədə yığılan sudan istifadə eləmək qərarı alınmışdır. Lakin sonralar nasos stansiyada böyük enerji sərfinə ehtiyac olduğu üçün, bu da müəyyən mənada iqtisadiyyatdan səmərəsiz olduğu üçün ona görə də qərar alındı ki, bu gölün doldurulması suyun öz axımı ilə baş versin. Odur ki, Əlcan çayına bir 14 kilometr məsafədən bura kanallar çəkildi və eyni zamanda turba provod vasitəsilə. Yuxarıda Əlcan çayında su qabul edici qurğu yerləşdirilibdir. Su qabul edici qurğu çay hövzəsində yerləşdirilmişdir. Bu çay hövzəsində yerləşdirməyin gözəl bir cəhəti də ondan ibarətdir ki, gələn sel suları dağıdıcı təsirlər olmasın deyə bir növü də orada yığılır və tədricən həm bu gölün doldurulmasına, həm də tədricən suyun orada daşqın təhlükəsinin aradan qaldırılmasına köməklik də göstərir. Və su o qurğudan bura öz axımını ilə daxil olur. Daxil olduqca bizim elə bu gölün o başından suvarma kanalları gəlir, 1 və 2. Birinci kanal vasitəsilə su daxil olur və o kanalın üzərində də suvarma üçün o sahələrin qurğular qurulmuşdur ki, o kanal vasitəsilə suvarılsın. Kanal vasitəsilə 1 kub metrə yaxın su bura daxil olur. O STK 1 kanalı bura daxil olandan sonra o suyun söndürülməsi üçün də orada qurğu nəzər tutulmuşdur ki, su təzyiqini zadı azaltsın, orada uçurumlara sada səbəb olmasın. Digər tərəfdən STK 2 kanalı da bir 980 metr uzunluğundadır. O da lazım olanda, bura dolan halda lazım olan o suyu təzəldən Cəyirli arx kanalına verilməsi üçün hesablanmışdır. Hal-hazırda gördüyünüz qurğunun bəndinin torpaq bəndi çox keyfiyyətli yerinə yetirilibdir. Üzü yuxarı BF-i dəmir betondandır. Yəni, suya olan bugün tələbatın yüksək olması münasibətilə ölkəmizin gördüyü tədbirlər uyğun olaraq beton üzlüklərə keçirlər. Kanallarında, bətlərində və s. Torpaq bəndin hündürlüyü 18-15 metrədir. Gördüyünüz su götürücü qüllədir və su nəql edici, su bıraxıcı qüllədir. Bu da su yığılan isə panur hissəsidir ki, suyu burada çaşqasında yığıb saxlayırıq və burada irrigasiya
turbası vasitəsilə suvarmaya gedəcəkdir. Lazım olanda da kanal aşağıda donlu turba deyirlər, bir 80 metr uzunluğunda. O vasitəsilə gölün boşaldılması prosesləri baş verəcəkdir. Minnətdarıq sizə Xosrov müəllim və ümidvarıq ki, əl əxsus da Şəki cəmatı sizin bu çıxışınızdan çox şeylər, informasiyalar əldə elədilər. Çünki onların işinə yarayacaq bir su anbarıdır, suvarma işləri daha da yaxşılaşacaq Şəkinin kəndlərində. Və belə Xosrov müəllim də çox geniş və ətraflı izah etdi. Artıq biz yeni üsullarla tikilən su anbarları vasitəsilə çaylardan gələn suyu baz olaraq saxlayıb mövsümlərdə istifadə edə biləcəyik və Şəkidən hələlik bu qədər xəbər olan tələbatınızı reallığı deyin.